Salam YouTube, Qrafon online'dır. Oktyabrın 4-ü Xiaomi özünün sonuncu qlobal təqdimatını etdi. Bu təqdimatda Xiaomi bir çox gadjetləri göstərdi. Hətta özünün yeni toz soğuranını belə təqdim etdi. Amma biz ən maraqlı gadjetlərindən danışacağıq. Smartfon, planşet və Smart Band 7 Pro. Gəlin ardıcıl gedək. Çay, kofe, yeməyi də nəysə yanınızda varsa, mən başladım. Keçənki Xiaomi 11 seriyası ilk vaxtlardan çoxlarının xoşuna gəlməsə də, zamanla bu seriya smartfonları sevənlərin sayı artdı. Əsasda Mediatek prosesorlu versiyaları çox bəyənildi. Əlbəttə ki, bu smartfonun qiyməti düşdükdən sonra cəmaət tərəfindən daha çox sevilməyə başladı. Vanqalıq edib deyə bilərəm ki, bu ildə belə olacaq. Xiaomi adı altında istehsal olunan smartfonların qiyməti artırılıb. Xiaomi elə düşünür ki, onun flaqman smartfonları A brend smartfonlardan heç nə ilə fərqlənmir. Siz də kommentlərdə yazın. Bu belədir. A12T Pro xarici görünüş cəhətdən əkiz bacılar kimi bir-birindən fərqlənmir. Pro versiyanın fərqi Harman Kardon və kamera altında 200 megapiksellik yazının olmasıdır. Ölçüsü, korpusun materialları və rəng palitrası eynidir. Təqdimatdan öncə internetdə bu smartfonların tam plastik korpuslu olması infosıntısı yayılmışdı. Qiymətlərinə görə belə bir həll hamı üçün şok terapiyası idi. Əslində isə o qədər də qorxulu olmadı. Arxa qapaq şüşədəndir. Karkas isə plastikdən. Bilirəm, burada sevinəcək heç nə yoxdur. Amma millət, belə bir həll orta büdcəli smartfonlar üçün normaldır. Biz gərək buna öyrəşək. Ön tərəfi keçənki modellərdən vizual olaraq heç nə ilə fərqlənmir. Mərkəzdə olan kamera dəliyi, ekran çərçivələri adi formada. Axarı olmayan ekran. Smartfon 3 rəng palitrasında təqdim olundu. Black, Silver və Blue. İstehsalçı dizaynda heç bir yenilik etmədi. Bu smartfonlara nisbətən zəiflədilmiş Xiaomi 12 Pro demək olar. Əsas dəyişkənlik texniki cəhətdən baş verib. Əsas diqqəti cəlb edən isə ekran icazəsi oldu. 2712-nin 1220 pikselə. Xiaomi buna əla marketinq adı düşünüb. Crystal Rays. Faktiki olaraq isə bu 2K və Full HD arasında olan bir ölçüdür. 6,67 inçlik displey üçün bundan optimal icazə ola bilməz. Qalan parametrlər eynidir. 900 nit parlaqlı, 120 Hz adaptiv tezlikli AMOLED matriça. Bir də istehsalçı rənglərin düzgün ötürülməsinə aksent edib. Buna isə mən inanıram. Xiaomi bu cəhətdən normal gadjetlər təqdim edir. Poco modellərində də belə gadjetlər olub. Amma Poco modellərində displey altı barmaq izi sensoru olmayıb. Bəli, siz düzgün anladınız. Digər kiçik versiyalı flaqman modellərindən fərqli olaraq 12T seriyasında korpusun yan tərəfində olan barmaq izi sensorundan imtina edilib. Mən deyə bilmərəm bu yaxşıdır yoxsa pis, amma bir şey dəqiq deyə bilərəm ki, fiziki barmaq izi sensoru artıq qocalıb və smartfon istehsalçıları gec-tez bu həllə keçməli idilər. Fiziki barmaq izi sensoru yoxsa ekranaltı barmaq izi sensoru hansı yaxşıdır? Fikrinizi kommentlərdə yazın. Siz deyə bilərsiniz ki, bu iki smartfon arasında fərq nədədir? Fərq ancaq kamera və prosesorundadır. Adi 12T Mediatek 8100 Ultra, 12T Pro isə Qualcomm'un 8 Plus Gen 1 prosesoru ilə təchiz edilib. Əslində isə hər iki prosesor əla işləyir. Əlbəttə ki, əjdaha daha yaxşı özünü göstərir. Bu fərqi siz tək oyunlarda deyil, şəkillərin işlənmə alqoritmində də görə biləcəksiniz. 8 Plus Gen 1 çipi 8K videoların çəkilməyinə imkan verir. Bilmirəm 8K video kimə lazımdır, amma kağız üzərində bu bomba görsənir. Belə böyük icazəni bir çox sensorlar verə bilmir. İndi isə smartfonlar arasında olan əsas fərqə yaxınlaşdıq. 12T Pro Samsungdan olan optik stabilizasiyalı 200 megapiksellik matriça ilə təchiz edilib.
Təqdimatda göstərilən şəkillər əla görünürdü. Deyə bilmərəm ki, belə keyfiyyət adi smartfon istifadəçilərinə lazımdır ya yox, amma bomba görsənir. 12T isə Samsungdan olan tam yeni optik stabilizasiyalı 108 megapiksellik sensorla təchiz edilib. Hər iki modelin digər kamera modulları ancaq video üçün yerləşdirilib. 8 megapiksellik ultra geniş, 2 megapiksellik makro. Bu smartfonların əsas fişkalarından biri də 120 wattlıq cəld zaryadka oldu. Bu yenilik olsa da istehsalçı akkumulyator tutumunu azaltmayıb. 5000 mAh. Xiaomi 4 il bu smartfonlar üçün sistem yeniləməsinə söz verib. Belə baxanda pis smartfon deyil. Siz öz fikirlərinizi kommentlərdə yazın. Qarşılayın, bu da Redmi şirkətinin ilk planşeti. Korpusu metaldandır. 3 rəng palitrasında təqdim olundu. Boz, yaşıl və gümüşü rəngdə. Ekran diaqonalı 10,6 inçdir. Ekran tezliyi 90 Hz. Ekran icazəsi 1200-ün 2000 pikselə. Ekran AMOLED olmadığından ekran parlaqlığı 400 nitə bərabərdir. Planşet Mediatekdən olan Helio G99 çipi ilə təchiz edilib. Planşetin normal işləməsi üçün bu prosesor bəs edir. Hətta ağır oyunları aşağı xüsusiyyətlərdə oynamaq olar. İstehsalçı 3 yaddaş kombinasiyalı planşet təqdim edib. 364, 428 və 6 128 GB-lıq versiyalar. 8000 mAh-lıq akkumulyator planşetin bir zaryadkadan 21 saata kimi işlənməsinə imkan verəcək. Redmi Pad planşetinin əsas fişkası isə Dolby Atmos'lı 4 səs dinamikinin olmasıdır. Bu qajetə mən multimedia planşeti deyərdim. Ağır oyunlar əlbəttə ki, bu planşetdə o qədər də yaxşı getməyəcək. Amma belə baxanda maraqlı device'dir. Ağır oyunlar üçün, ümumiyyətlə oyunlar üçün isə Xiaomi Pad 5 planşeti daha uyğun gəlir. Qaldı qlobal versiyalı SmartBand 7 Pro qolbaqları. Çin versiyasında NFC modulu yox idi. Deyəsən qlobal versiyada eyni xüsusiyyətlər saxlanılıb. Bu smart qolbaqlar vasitəsilə heç bir kontaktsız ödəmələr mümkün olmayacaq. Böyük ekranlı smart saatları sevənlər üçün bu normal qajetdir. İndi isə əsas məsələ. Təqdimatda göstərilən qajetlərin qiyməti Xiaomi 12T 549 dollara, 12T Pro 749 dollara, Redmi Pad planşeti 229 dollara, Xiaomi Band 7 Pro isə 89 dollara bazara təqdim olundu. Bu qajetləri AliExpress-də nisbətən ucuz qiymətə almaq olar. Bununla da təqdimat bitdi. Düşünürəm ki, keçənki smartfonların, keçənki qajetlərin taleyi indiki qajetin taleyi ilə eyni olacaq. Yəni ki, ilkin dövrdə bu smartfonların, bu qajetlərin qiyməti çox baha olacaq. Yəni çox baha təqdim olunacaq. Amma 1-2 aydan sonra qiymətlər adekvat olacaq. Yəni düşəcək. Bu mənim öz fikrimdir. Siz də öz fikirlərinizi kommentlərdə yazmaqdan çəkinməyin. Gəlin bu məsələni müzakirə eləyək. Kommentlərdə müzakirə eləyək. Vəssalam, bugünlük bu qədər. Videonu like edirsiniz. Nə xoşunuza gəldi, nə xoşunuza gəlmədi, kommentlərdə yazırsınız. Kanala abunə olmağı unutmursunuz və sizin hər birinizi Qrafonun digər sosial şəbəkələrində olan səhifələrinə dəvət edirəm. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram.